Yay fəslini çox sevməsəm də, yayın möhtəşəm ləzzətlərini çox sevirəm. Bitkilərlə hazırlanan o yeməkləri həddən çox sevirəm və bu gün sizlərlə birlikdə Talış mətbəxindən olan badımcan sırdağı hazırlayırıq. Mənim ən sevdiyim yeməklərdən biridir və əminəm ki, hazırlayan hər kəsin çox bəyənərək təkrar bişirəcəyi bir yeməkdir. Bunun üçün ilk olaraq badımcanlarımızı qəşəng soyuruq. Mən 4 tərəfli soymağa çalışıram. Çünki bu formada daha xoş görünür mənə. Daha sonra isə videoda gördüyünüz şəkildə badımcanlarımı kəsirəm. Ortadan ayırıb kiçik dilimlərə bölmürəm. Sadəcə badımcanı bütün formada saxlayıb içini dilimləyirəm. Məncə belə olanda daha qəşəng görünür. Əlbəttə ki, siz istəsəniz tam hissələrə də ayıra bilərsiniz. Sizə qalmış bir şeydir. Badımcanlarımı yaxşı kəsdikdən sonra isə bol duzlayıram və acısının çıxması üçün 2-3 saat bir kənarda saxlayıram. Təkrar əlbəttə siz istəsəniz duzlu suda da saxlaya bilərsiniz, amma mən duzda saxlamağı tərcih etdim. Videoda gördüyünüz şəkildə badımcanlarımı qəşəng duzlayıram və 2-3 saat saxlayıram. Yay boyunca bacardığım qədərlə sizinlə çoxlu badımcan yeməkləri hazırlayacağım. Badımcanın faydalarını yəqin ki, hər birimiz bilirik. Bilməyənlər də mütləq araşdırsınlar. Çox faydalı bir bitkidir. Biz Talışların da xüsusi badımcan yeməklərimiz çoxdur. Ələxüsus da badımcan turşumuz çox dadlı, çox ləzzətli bir şeydir. Çalışacağım onu da sizlər üçün hazırlayım. Badımcanımız suyu acısı çıxdıqdan sonra yaxşıca yuyuruq. Suyu getsin, acısı, duzu getsin deyə və sıxıb əvvəlcədən yağlamış olduğumuz tavaya yerləşdirib hər tərəfini yaxşıca qapağı bağlı bir şəkildə qızardırıq. Qapağını ona görə bağlayırıq ki, badımcanlarımız yaxşı yumuşala bilsinlər. Və bir üzü bişdikdən sonra təkrar çevirib digər üzlərində hər tərəfli yaxşıca bişiririk. Yandırmırıq, çox bişirmirik. Videoda gördüyünüz şəkildə qızarana qədər bişiririk. Çünki dəmdə də təkrar bişməyə davam edəcək. Və badımcanlarımız hər tərəfli bişdikdən sonra dimləmiş olduğum pomidorları üzərinə yerləşdirəm. İstəsəniz pomidoru kiçik ölçülərdə də doğraya bilərsiniz. Belə daha xoş göründüyü üçün mən bu şəkildə doğradım. Pomidorları yerləşdirdikdən sonra isə üzərinə 5-6 dişdə ağız dadımıza uyğun olaraq sarımsaq yerləşdiririk. Qeyd edim ki, mən cəfəri istifadə etmədim. Üzərinə cəfəri əlavə etmədim. Siz istəsəniz zövqünüzə uyğun olaraq üzərinə cəfəri də əlavə edə bilərsiniz. Mən çox da yaraşdırmıram, ona görə istifadə etmirəm. Amma əslində reseptdə cəfəri daxildir. İstəsəniz əlavə edə bilərsiniz. Son olaraq yarım armudu stakan civarında da su əlavə edib 40-45 dəqiqə dəmdə saxlayıram. Yeməyimizin hazırlanmağı çox asandır, həm də çox dadlıdır. Hazırlayan hər kəsə indidən nuş olsun.